Sevmir, sevir, sevmir, sevir, sevmir, sevir, sevmir, sevir. Sevir, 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 sevgilim benim mahu, sen benimsin.
Qərib. Bu mənəm. Maho. Sənin sevgilin. Mən səni 1000 gün gözləyəcəm. 1000 gün, 1000 gecə. Ayrılıq gələndə gündüzlər gecələr qədər ağır keçir. Mən səni 1000 gün, 1000 gecə gözləyəcəm. Biz yol yoldaşıyıq. Fikirləş, aşıq. Fikirləş. Bəlkə sənə kömək eləyim, hə? Çox sağ olun. Dünyada xeyirxah adamlar varmış. Ah, görürsən. Görürsən, aşıq. Sən mənə deyirdin ki, atlıdan piyadaya yoldaş olmaz. Amma görürsən ki, mən sənə kömək eləmək istəyirəm, aşıq. Sən mənim çox xoşuma gəlirsən, aşıq. Salamat qal, ağılsın! Salamat qal! Mən getdim! Ey, dayan! Mənim paltarlarım nəyinə lazımdı? Alçaq! Aşıq Qərib!
Yapırsız gelir babudan paltarlarını, yapırsız beyhil. Aha. Hey, ala! Ala! Senin oğlu Aşık Kerim öldü. Öldü. İnan mı sen bana? Al bunu paltar. Al öldü. Ben özüm gördüm. Çaydın acaba oğlumdu. Ellerden gelirsen utan, al gey, Allah seni da üzə çıxıb oğul. Ver onu mənə. Ver oğul. Al onu.
sənə xeyir dua verirəm. Allah köməyin olsun. Qalq gedək, yola çıxaq. Aşıqlar yolda, səfərdə ölənlər. Gedək. Mənim doğma kəndim oradadır. Bax, orada. Hardasa bir güllə tuşlanır bizə. Ey çölü Özümün ən qeyri-şaqi bəlaya müftəla gördüm.
Aşıq Qərib, oyan, biz aşıq nəğmələrinin himayədarları əli ilə vəli. Biz əzablı həyat yollarında birgə olacağıq. İrəli də səni insan əzabları gözləyir. Yol üstə toy var, körlərin toyu, hələs, bəy gəlini öptü. Aşıq Qərib, oyan, biz aşıq nəğmələrinin himayədarları əli ilə vəli.
çoxlu çoxlu salamlar. Mən aşığam, bu da sazım. Gəlmişəm paşanın məclisində saz çalım, söz qoşum. Yuxunuz gəlir, heyf ki, bığım yox. Bığ tapmaq lazımdır. Xoş gördük, paşa. Mən Aşıq Qəribə. Sizi deyib gəlmişəm, bu da sazım. Sevindirdin məni, Aşıq. Eşq olsun sənə. Ey məni, Aşıq. Bu dünyadan gedən anam Nərgiz xanımı. Öy, aşıq. Səni çox tərifləyirlər, aşıq. Çal mənim üçün, çal aşıq. Mən sənə bəxşiş verəcəyəm. Dünyada misli bərabəri görünməyəm. Pirəbədi xalçası. Yetir! Yorulmuşam. Demək istəyirsən ki, aşıqlar qızıl qəfəsdə nəğmə oxumazlar.